Biz bu günləri meylli məsələlərinin izahına baxacağıq. Yoxlama 10 sualdan ibarət olan. Əvvəlcə meyllik nədir? Çox sadə bir izahla meylliyin burada nə olduğunu göstərək. Baxın, burada A mənzəqəsi var. Bir də mənzəqə deməyə yamac var, hissə var. A hissəsi var, bir də B hissəsi var. Meylliyin mənası odur ki, biz kiçik məsafə, yəni baxın, A məsafəsi kiçik məsafədir. P yoxsa B böyük məsafə. A bölünsün P. Vəssalam. Məyli bundan ibarətdir. Yəni kiçik məsafə bölünsün böyük məsafə. Əgər bizdən faiz soruşsa, onda hə biz bunu vuracağıq 100-ə. Böltdiyimizi. Yəni kiçiyi böyüyə bölüb vururuq 100-ə. Əgər promil soruşsa, onda biz bunu 1000-ə vurmalıyıq. Yəni A bölünsün B vurulsun 1000. Yəni bundan başqa məyliyin ən sadə izahı demək olar ki yoxdur. İndi biz hardan biləyik? Məsələn, məsələlərdə kiçik məsafə hansıdır, böyük məsafə hansıdır? Yəni A kiçik məsafədir, B də böyük. Miqyasla verilən bütün məsafələr böyük məsafə olur. Miqyasla verilən bütün məsafələr böyük məsafə olur, həmişə də 100% götürülür. Məsələn, bu sualda B həmişə 100%dir a x ola bilər. Məsələn, a-nın e, meylliyini tapa bilsək. Yəni bir sözünə miqyasla əgər bizə məsafə versə, onu biz həmişə 100% götürəcəyik. Yəni o b yamacıdır. Əgər horizontal veribsə, əgər e, məsələn 30 e, deməli e, millimetr civa sütunu ilə veribsə, məsələn elə ola bilər ki, atmosfer təzyiqi fərqindən soruşur. Onda biz onu millimetr civa sütununu vurmalıyıq ona. Həmin o ilə veribsə, Dəniz səviyyəsi ilə verilibsə bu həmişə kiçik məsafəni yəni, bildirir. Yəni bircə dənə miqyasla verilən məsafə böyük, təziqlə dəniz səviyyəsi ilə və horizontalla verilən məsafələr isə kiçik məsafə hesab olunur. İndi sualların üzərində bunlara baxaq. Məsələn birinci sual belədir. Bir yamacda yer alan iki nöqtənin biri, baxın, iki nöqtənin biri 600 metrdə, biri 1800 metrdə yerləşir. Bu nöqtələr arasında 10 kilometr məsafə var. Deməli, əvvəlcə bunların arasındakı məsafəni tapaq. 1800-dən 600 -dən çıxanda o elə 1200 metr. Deməli, heç burada böyük və kiçik məsafənin e, avtomatik olaraq o, hansı olduğu məlum olur. Yəni bu kiçik məsafədir. Yəni burdakı A-dır. Burdakı A. 10 kilometr var. Deməli, 10 kilometri biz metrə çevirsək 10000 metr ilə 100% ilə götürürük. Yəni 10000 metr 100 və 6 1200 metr məsafəni isə nə götürəcək x? Yəni 10 000-ə 100%, 1200-ə x. X də bərabərdir 12% eləyir. Yəni e bəndə eləyir. Bir sözlə avtomatik burada böyük və kiçik məsafə öz-özünə hesablanır. Yəni biz əgər çıxırıqsa 1800-dən 600-ü 1200 eləyirsə və burada da 10 kilometr varsa avtomatik bildik ki 10 daha böyük. Yəni 10 10 kilometr 100% götürülməlidir. 0.1 metrdə bir sözlə 1200-sə x oradan deyilir 12% deməli burada meylli var. İndi burada 12% nədir? Baxın, bax 1200 budur bu hissə. 10000 buradır. Yəni biz bunu əgər çəksək, yəni burada bu olsun A, bu da olsun B. Burada biz meylliyimizi tapdıq. A-nı böldük, A-nı böldük B-yə, vurduq 100-ə. Yəni ki 1200-ü böldük 10000-ə 10 vurduq 100-ə və ya hətta Tənasıbla ən yaxşısı budur ki, 10.000-ə 100%, 1200x eyni şeyə gəlir, çıxır. Yəni E bəndi eləyir. Deməli, dəniz səviyyəsindən 2200 metr hündürlükdə, ə, hündürlükdə olan kəndə doğru hərəkətlə avtomobil ümumi 20 kilometr yol gedibsə, gedib gedib meylin isə fazladır. Yenə də bunu AB vəziyyətinə gətirəyik. 2200 və burada da 20.000. Yəni kilometri metrə çevirdiyik. Çox asanlıqla 2200 bölüdür 20000-ə vurduğunuzsa və yaxud da həmişə tənasübən eləməyi mən məsləhət görürəm. 100% 2200 x. x də bərabərdir 11% edir. Deməli düzgün cavab B bəndidir. Yəni AB vəziyyətinə gətirmək lazımdır. Kiçik böyümə məsafət məsələsi. 3-cü suala baxaq. Miqyası artıq, burada miqyas gəldi, girdi işin içinə. Miqyası 1/200000 olan A və B məntəqləri arasında 6 sm məsafə var. Bu məntəqlər arasında dəniz səviyyəsindən təzyiq fərqi 300000. 300 mm civa sütunu avtomatik biz bayaqlara qeyd etdik ki, 300 mm əgər civa sütunu veribsə, bu qısa məsafədir. 300-ü vurduq 10-a, bu elədir 3000 m. Deməli, A vəziyyətində olan hissə 3000 m-dir. Deməli, miqyasla tapanda isə həmişə qısa məsafəni bildirir miqyas. 2-ni vururam 6-ya, 5 dənə sıfır silirəm. 6-ya vuranda bu eləyir. Deməli 1212, 12, yəni o deyir 12000 metr. 12 kilometr eləyir, o deyir 12000 metr. Deməli miqyasla tapdığımız kilometrdən 12, indi biz bunu metrə çevirəyik. Burada metrə çevirməkdənsə burada 2 dənə sıfır silib 6-ya vurmaq ondan yaxşıdır. Yəni metrlə tapsaq ondan yaxşıdır. İndi biz burada sadəcə miqyası tapdıq 12000 və Yenə də AB vəziyyəti necə idi? 3000 bölünsün 12000 vur 100 və ya xodda 12000-ə 100% 3000x O da bərabərdir 25%. Yəni bunun yarısı dörddə biridir bir sözlə. Yarısının yarısı. 3-cü C. Kəsmə yüksəliyi 10 metr olan sxemdə A və B məntəqələri arasında məsafə 2.5 santimetrdir. Planın miqyası 1 bölünsün 20000-dir. AB yamazlığının meylliyini tapın. Burada baxın, AB yamazlığının meylliyini bizdən soruşur. Sadəcə olaraq nə ilə? Deməli, metr bölünsün kilometrlə. Məsələn, metr bölünsün kilometr, faiz yoxdur burada, bir sözlə. Deməli, sadəcə metr bölünsün kilometrlə soruşur. İndi biz burada bu vəziyyətini gətirək. Yəni kiçik və böyük məsafə vəziyyətinə gətirək. Miqyasla tapdığımız əlbəttə ki, böyük məsafədir. Biz burdan 20-dən 20 siləy, çünki metrdən sonuda çevirəcəyik və e, 200-ü 2.5-ə vurmalıyıq. 200-ü 2.5-ə vuranda bu elə 500 metr. Və yaxud da 0.5 kilometr. Bize axırda kilometr lazımdır. 500 metr ilə 0.5 kilometrdir. Deməli, indi baxaq e, horizontal boy nə qədər məsafə var? A ilə B arasındakı boşluq sayın. Bir, 2, 3, 4, 5 dənə boşluq var. Burada 90-a bir ehtiyac yoxdur, çünki 90-la bizim bir işimiz yoxdur. A-nın nöqtəsi burdadır, B-nin də burda. Yəni horizontal üstündədir. Bunlar arasında 5 dənə boşluq var və kəsmin hündürlüyü də 10 metrdir. 5-i vuranda 10-a 50 metr. Deməli, AB vəziyyətinə gətirdik. Bizdən də soruşulur ki, metr bölünsün kilometrlə tap. Yəni nə edək? 50-ni Əllini... Yəni metr 50-dir burada, kilometrdə 0.5-dir. 50-ni böl 0.5-ə. Bu da olur cavab. 50-ni 0.5-ə böləndə 100 eləyir. Yəni bu qədər sadə məsələdəsində bu. Bu qədər sadə məsələdir. Düzgün cavab D. 5-ci suala baxaq. L və K məntəqləri arasında 5 santimetr məsafə var. Bu məntəqlər arasında meylliyi təyin edim. Deməli L və K arasında 5 santimetr məsafə var. Burada da miqyas var, aşağıda da miqyas var. Miqyasla biz məsafəni tapaq. Ə migyas 1 santimetrdə 5 kilometrdir. 5 santimetrdə x. x bərabərdir 25. 25 kilometr o da bərabərdir 200 25-in arxasında 3 dənə sıfır əlavə etdik ki metrə çevirsin. Yəni 25000 metr. Və burada baxaq, L-n k arasındakı horizontal boy məsafə 1 ki 3 4. 4 dənə də boşluq var. Kəsmə hündürlüyü nə qədədir? Əgər bu 0-dırsa, bu da yüzlüsüdür. Deməli kəsmə hündürü 100 metrdir. Arada da 4 dənə boşluq var. Deməli nədir bu? 400 metr məsafə var. Horizontal boyu oldu 400 metr. Deməli AB vəziyyətinə gətirdik. AB vəziyyətinə gətirəndə uzun məsafə oldu 25000. Qısa məsafə oldu 400 metr. İndi biz nə edək? 25.000-ə 100%, 400-ə x. 25.000 100%, 400-ə x. x də bərabərdir 1.6%. Bütün məlli məsələləri bucür həll olunur. Yəni uzun məsafə, qısa məsafə. Miqyasla verilən həmişə uzun məsafə, digərlərilərlə verilən qısa məsafə olur. Düzgün cavab B olur. A və B məntəqələri arasında 6 kilometr məsafə var. Yamacın meyli müəyyənlə. Əvvəlcə bunu çəkək yenə də AB-yə gətirək bunu. Miqyasla verilən məsafə, daha doğrusu miqyasla yox, artıq özü verib kilometri, 6000 metr. Uzun məsafəni 6000 metr olaraq verib. Qısa məsafəni də tapaq. Horizontal boyu qısa məsafə olur. Baxırıq burada bu 0-dır, bu da 400-dür. Deməli bunların arasında 2 dənə boşluq var. 400-ü böldük 2-yə, 200 metr. Kəs mindirici 200 metrdir. Deməli bunların hamısının arasında 200 metr məsafə var. Hamısının arasında 200. Burada da A ilə B arasaki məsafənin təbəq 1 2 3 4 5 6 dənə də boşluq var. Deməli 6-nı vururam. 6-nı vururam, daha doğrusu 200-ə 200, 200 vurulsun 6, o da bərabərdir 1200 metr məsafə. Deməli qısa məsafə oldu 1200 metr. 1200. İndi biz bunu eee yenə də tənasüb formasına salaq. Yəni necə salacağıq? Demə burda da qeyd olunub 1200-ə deməli 6000-ə 100% 1200-ə x. Orda deyilir 20%. Bir sözlə bu da yəni meylli məsələlərinin hamısı bu cür həll olunur. Yəni e, düz məsafə, meylli məsafə, yəni daha uzun məsafə e, 6y. İndi 7-yə baxaq. Bu da həmin məsələlərdəndir amma bir balaca fərqlidir. X və y nöqtələri arasında 5 sm məsafə var və miqyasda 1 bölünsün 200-dür. Deməli biz nəyə əməliyik? Miqyasla uzun məsafəni tapaq. 5 dəfə sıfır silsək, qalır 2. 2-ni də vursam 5-ə 10 kilometr. O da deyir 10000 metr. 10000 metr məsafə var. Və meylliyi də tapaq. Və meylliyi verib daha doğrusu biz qısa məsafəni də buna x deyəcəyik artıq. Burda da 10% verdiyinə görə. İndi biz bir dəfə tənasıb elə qururuq. Həmişə biz uzun məsafə 100 faiz deyirdik. 10000-ə 100 faiz x-a 10 faiz. Həmişə qısanı verirdi, biz faizi tapırdıq. İndi faizi verib qısanı tapırıq. Burdan tapsam e, bu da eləyir 1000 metr məsafə. Yəni qısa məsafə elədi 1000 metr. 1000 metr. İndi bu qısa məsafə nədir? X ilə y arasındakı horizontal boy məsafə. İndi biz kəsmə hündürlüyü necə tapaq? 1 2 3 4 1000-i 4-ə bölməklə. 1000-i 4-ə böləndə nə çıxır? 250 metr. Düzgün cavab E bəndidir. Yəni bir sözlə, bir sözlə. Biz bunu yenə də bu formaya gətirdiyik. Miqyasla elədi 10000 və burdan da elədi 1000. Bu 1000 nə deməyidi? Biz demişik ki, qısa məsafə, horizontal boy məsafədir. Və horizontal boy tapdıq ki 1000-dir və 1000-i də böldük, kəsmə hündürlüyü tapmaq üçün 4-ə elədi e, 250 metr. Düzgün cavab E. Kəsmin yüksəliyi 50 metr olan xəritə sxemdə A və B məntəqləri arasında 5 sm miqyas, e, miqyas 40 miqyas 40 min. Deməli biz nəyə yenə də həmin qaydamız. Miqyasdan 5 dənə sıfır silə. İndi 5 dənə sıfır yoxdur, 4 sıfır var. Ona görə də 0.4 qalır. Vur 5. Yəni 2 kilometr, 2000 metr. Uzun məsafə 2000 metr. Qısa məsafəni necə tapaq? Kəsmin dırığı 50-dirsə Deməli 27-dən kiçik 50-yə bölünən ədəd olmalıdı B. Bu da elədir 100 metr. Deməli 100 metr oldu. Arasında da bunların məsafəsini tapmaq üçün A ilə B arasında 3 dənə boşluq var. Hərəsi də 50 metrdir, kəsmə hündürlüyü 50 olduğuna görə. Heç bunu tapmasaq da olardı əslində. B-nin hündürlüyünü tapmasaq da olardı. Bizə lazımdı ki A ilə B arasındakı hündürlük fərqi. Yəni biz B-ni tapmasaq da Bunu bilə bilərdi ki, kəsmin dürüyə görə 150 metr. Qısa məsafə oldu 150 metr. İndi e, meylliyi necə tapaq? 2000-ə 100% 150-yə x. Ya da onu yazmıram, çünki bayaqdan nəsibə yazmışam. 2000-ə 100% 150x qo yazaq. 2000-ə -e, e, 2000 100% 150-yə x. O da bərabərdir 7.5. Vəssalam. 9. Miqyası 1/400 ml olan xəritədə A ilə B arasında məsafə 5 santimetrdir. Bu məntəqələr arasında dəniz səviyesindən 3 mm cümə sütunu varsa, meyli tapın. Baqırcı sualdandır. E, rəqəmlər fərqlidir sadəcə olaraq. Yenə də eləyək bunu. E, düz məsafəni tapsaq bu 3000-dir. Yəni 300-ü vursaq 10-a 3000. Qısa məsafədə 5 dənə -dən sıfır siləm 4 4520 o deyilir 20000 metr. 20 min metr meylliyi tapanda 20000-ə 100%, 20000 100% faiz, 3 3000-ə x. O deyilir 15%. Faiz. Yəni 3000 3000 min, 20000-in 15%-dir. Bir sözlə. Növbəti sonuncu suala baxaq. Sonuncu sual bir balaca fərqli sualdır. Meyilli ilə bağlı. Deməli, verilən məlumatlara əsasən A və B yamacları arasında meylli fərqini tapın. Biz bilirik ki, həmişə yamaclar 100% götürülür. Biz burada B-dəki məlumatlara əsasən düz məsafəni tapaq. Yəni yenə də həmin formula 8 km, 8000 m meylliyi də 30 yazaq 8000-ə 100%, x 30%, x = 2400. Deməli düz məsafə tapıldı 2400. İndi bu düz məsafəni bu birində yerinə qoyaq. Bu birində yerinə qoysam, deməli bu dəfə belə olur da təxminən. Deməli 6000 bu da eləyir 2400. Deməli 6000-ə 100% 2400-ə x. X da bərabər eləyir burdan 40%. Deməli buranda meylli 40% tapıldı. Bizdən də meylli fərqi soruşur. Burada 30, burada da 40. Meylli fərq elədi 10%. Düzgün cavab B.